Yağ isə Q8 sizə məsləhət görürəm. Q8 yağını bizim adımızdan gedib müraciət etsəz 25% endirim əldə edəcəksiniz. Bu da ki 100 manatlıq məbləğ varsa əgər 100 manat yağ var. 100 manata var və litri 22-23 manatdan düşəndə arsa 4 litr gəlir. 4 litr gəlib 100 manata gəlib düşür. O 100 manatlıq yağ sizə 75 manata gəlib oturacaq və qeyd edim ki, deməli premium adı üzərindədir. İnsanlar düşünür ki, premium isə biraz bahalı. 25%-lə gəlib sizə büdcə yağı ilə birə-bir oturacaq. Və bu arada hibrid avtomobilləri üçün, dizel avtomobilləri üçün, qaz avtomobilləri üçün benzin fərqi yoxdur. Turbo olsun, sadə atmosfer mühərriki olsun, bunların hamısı üçün Q8-in deməli yağları mövcuddur. Geniş çeşidləri var və yağlarla da yanaşı digər mayeləri də mövcuddur ki, elə ən başlıca olaraq antifrisi də qeyd etmək istəyərdim. Q8-in yağlama məntəqələri, servisləri şəhərin 5 ünvanındadır. Başqa yerlərdən də təbii ki, soruşa bilərsiniz, amma əsas özünün şəxsi 5 ünvandadır. Patamdar şossesində, digəri Şəfaət Mehdiyev küçəsində, bu Salyanski kazarma deyirlər. Ondan üzbəüzdür. Ondan üzbəüz olan yerdir. Digəri isə Köhnə Teymur Əliyev Atatürk prospekti, indiki Məmməd Araz küçəsidir. Bu Avesta Holdingdən üzbəüzdür. Digəri 8 noyabr Nargilə kafesinin yanında, köhnə Nargilə kafesi artıq ondan əsər əvəmətdə qalıb. Və Elşən Süleymanov küçəsi, Nizami rayonu, Xalqlar Dostluğu metro stansiyasının yaxınlığındadır. Yaxınlaşın bizim adımızdan 25% endiriminizi də əldə edəcəksiniz. Əlaqə nömrəsi də bir qeyd eləyək. Böyle 050 779 0808. Orada sizə deməli servis kitabçası da təqdim olunacaq. Deməli siz hər 3 yağlamadan sonra 4-cüdə də yenə də təkrarən 25% endirim əldə edəcəksiniz.